Kəşki Arakelyanın dediyi o həqiqəti Avropa İttifaqında anlayardılar və bunu gerçəkləşdirərdilər. Amma heç də hər şey onun dediyi kimi deyil. Əslində, deputat həqiqəti deyil. Ancaq Avropa üçün Ermənistan regiona təsir etmək üçün bir rıçaqdır. Bilirsiniz, Ermənistan deməli bir dövlət olaraq istifadə olunur. Ermənistan bir dövlət olaraq müxtəlif mərkəzlərin bir alətidir. Azərbaycan isə heç bir dövlət üçün alət deyil. Bu, yəni Azərbaycana sevdalıqdan irəli gələn bir tezis deyil. Bu həqiqətən belədir. Bugün Azərbaycan çox şaxəli siyasətini həyata keçirdir. Azərbaycan müstəqildir. Siz əgər fikir versəniz Azərbaycan rəhbərliyinin istər 44 günlük dəmir yumruq hərbi əməliyyatı zamanı, istər ondan sonra regionda Azərbaycanın qələbəsinə mane olmuş bütün dövlətlərlə bağlı Azərbaycan rəhbərliyinin mövqeyini sərt, olduqca rasional bir sözlə hər kəsə layiq olduğu qiyməti Azərbaycan Respublikası verə bilir. Ancaq Ermənistan bu imkanlardan məhrumdur və ona görə bir növ bir söz var, lavirovat. Yəni ki, müxtəlif qütblər arasında Ermənistan bir növ oyun oynamağa çalışır. Mənim aləmimdə Azərbaycan, Avropa üçün, yəni bu hər kəsə məlumdur ki, faydalı qazıntılarına görə, enerji daşıyıcılarına görə, ələxüsus da ki, hazırki bir Rusiya-Qərb qarşıdurması aslında çox önəmli dövlətlərdən biridir. İkinci Azərbaycanın vacibliyi ona görə deməli vurğulanmalıdır ki, Azərbaycan Orta Asiya gedən bir yolun üzərindədir. Üçüncüsü, Avropa özü istəməz ki, Azərbaycanı həm də icra edərək Azərbaycana qarşı təzyiqləri, ümumiyyətlə Azərbaycanı deməli özündən uzaqlaşdırsın. Ona görə Avropanın Azərbaycana və Ermənistana münasibəti həmişə bir addım irəli, bir addım geri olacaq. Bilirsiniz, Avropa hələlik Azərbaycanla Ermənistan arasında təcavüzkar və zərərçəkən xəttini qura bilməyib. Bugünə kimi Azərbaycan Avropanın gözündə təcavüzkardır. Və yəni problem bundan ibarətdir. Azərbaycan Parlament Assambleyasının şurası Avropa Şurasının Parlament Assambleyası kimi bir platformadan təcrid edilib. Bilirsiniz, bir illik müddətdə. Bunun özü nə deməkdir? Yəni belə çıxır ki, müəyyən siyasi məhrumiyyətlər Avropa ölkələrinin özündə də var. Ancaq heç bir dövlət təcrid edilmir. Ancaq bu ancaq şamil edilir postsovet məkanına, ələxüsus da ki, Avropanın aləti olmayan dövlətlərə. Rusiyaya tətbiq edildi, sonra Azərbaycana tətbiq edildi. Mən düşünürəm ki, yəni belə deyək də, bugün Gürcüstandakı ixtişaşlara qarşı polisin zorakılığı və yaxud da Gürcüstandakı rüşvətxorluq və digər demokratiyanı şübhə altına qoyan deməli suallar görməzdən gəlirlər, amma Azərbaycana münasibətdə bunu tətbiq edirlər. Bu o deməkdir ki, Avropa Şurası üçün Azərbaycan əslində hələlik idarə edilməyən bir dövlətdir və ona görə Azərbaycana qarşı deməli təzyiqləri davam etdirməyə çalışırlar. Yəni məqsəd Azərbaycanı da özlərinin asılı vəziyyətə salmaqdır. Ona görə Avropa ilə Azərbaycan arasındakı münasibətlər praqmatikdir. İndi bunun adına strateji əməkdaşlıq qoyublar. Üzr istəyirəm, strateji əməkdaşa qarşı, strateji həmkara qarşı deməli bu cür təzyiqlər etmirlər. Yəni bilirsiniz, bu növbətçi fikirlərdir və mən ona görə hesab edirəm ki, Azərbaycanın mən ümumiyyətlə Azərbaycanı Avropa platformasında görmürəm. Avropa platform, Avropa İttifaqının bir hissəsi kimi görmürəm.
Çünki Avropa İttifaqı və Azərbaycanın idarə etməkçiliyi arasında, Avropa İttifaqının dəyərləri və Azərbaycanın dəyərləri arasında mən bugün bir uçurum görürəm. Bu o demək deyil, orada yaxşı, burada pistir və yaxud da ki, əksinə. Sadəcə Avropa İttifaqının dəyərləri və Azərbaycanın ənənəvi dəyərləri arasında bir fərq və ona görə bu münasibətlər sırf əməkdaşlıq xarakteri daşıya bilər.